elə. Oğluma ağıllı bir arvad qismət elə. Kızımı kübar bir yer yedir. Koyalar anaları kimi bədbəxt olmasınlar. Sədadetle ömür sürüp bu dünyada rahat olsunlar. Derin bir sükuta dalmıştım her yan. Ses semir gelmeyir bula saraydan. Kimse görünmeyir bomboştur otaq. İndi al kes daya yaslı saxlayak. Yoksa peri gözü ölmemiş sağdır. İndi o bu boş halimanda nece yaşayacak? Alqış sənə, ey şad günəş. Alqış sənə, azad bulut. Odur, kavarı bir qayaq suda üzür. Odur, ölüler içərisində xaroskana söykənərək məni çağırır. Niye yubanırsan? Niye yubanırsan? Niye yubanırsan? Niye yubanırsan deyip çağırır. Tez ol, Tez ol deyir. seni gözlüğüm tez ol. Seni gözlüyüm, tez ol. Aparır. Aparır, ölüler mekanına aparır. Gözlerden mavi alalar kan yer aparır. Odu kanatları da var. Ah, yenirsen. Admet. Mən sənin həyatını özümünkündən daha şərəfli hesab elədim. Və sən yaşayasan deyə mən öz ruhumu təslim elədim. Mən hələ də yaşaya bilər. Tez saliyədə özümə istədiyim bir ər tapa bilər. Taxt tacı və həyatın bütün ləzzətini onunla bölüşə bilər. Lakin admetsiz həyat və yetimlərlə yaşamaq mənə lazım deyil. Sənsiz gənc ömrümün ləzzəti yoxdur Admet. Sən atan və anan rədd elədi. Halbuki onlar məsul bir ömrü yaşayıb boşa qarmışdılar və sən də onların gözünün ağı qarası bircə övladı idin. Onlar əgər istəsəydi, günəşin ziyasını sənə tərk eləyib sədaqətlə ölə bilərdilər. Onlar heç səndən başqa bir övladlar yox idi. Onda mən də hələ yaşaya bilərəm. Sən də yetim uşaqlarla dul qalaraq arvadın üçün yer saxlamazdın. Görünür Allahlardan biri. Yarım sağaldı. Ölen umdular. İllər yaradı sağalda, ölən unudular. Yalvarım, məni də özündən apar. Sizlerden bircə mən kifayətəm. İlahi, bizlərdən kim aparırsan? Sizlerden bircə mən kifayətəm. Mən atıb getmə. Mən məhv oldum. Gözlərim gecənin ağır zülmət altında. Heç olmasa uşaqlara baxmaq sözündən. Bacarmıram. Uşaqlara bax, uşaqlara. Bacarmıram Admet.